Bu il Şuşaylıdır. Şuşanın 270 yaşını qeyd etdiyi ildə Şuşayla bağlı 270 bilmədiyiniz faktı bizdən eşidin. Şuşa dağlar qoynunda yerləşən gözəlliyi abidəsidir. Bu şəhəri gözəl edən bir çox səbəblər var. Axan çaylar, yaşıllıqlarla örtülmüş meşələr bu şəhərə ayrı bir gözəllik qatır. Şuşaya gözəlliyi gətirən daha bir cəhət isə şəhərdə yerləşən saraylardır. Bugün həmin saraylardan biri haqqında danışacağım. Bu, Qarabüyük xanım sarayıdır. Qarabüyük xanım sarayı, Pənahəli xan sarayı ilə birgə dövrümüzə qədər gəlib çatan iki saraydan biridir. Sarayın üzərindəki kitabədən aydın olur ki, bu abidə 1768-ci ildə tikilib. Saray qalanın cənub-şərq tərəfində yerləşir. 19-cu əsrdə Qafqaz qəzetindəki yazılardan aydın olur ki, sarayın ətrafı hündür qala divarları ilə əhatə olunub. Qazan əfəm